Neçə vaxtı mənim verilişim var. Zahar məni dəvət edir bura, Rəşad. İndi gələ bilmirəm. Dünən bunlar məndən acıq çıxıblar. Başlayıblar məni burada pis deməyə ki, mən bugün bura gəlim. Siz ürəksiz, Erdoğan. Sizin aranızda bizim bayram günümüz girdi. Sizi yoxsa çox istəyirəm. Bura başqa cürə. Hüseyin də çox istəyir. Xəncərlə gələcəyim. Hüseyin də çox istəyir. O şeiri deyin. Valla mən şeirim telefondadır. Telefonu versinlər. Korset şeiridir. Korset? Korset, bəli, korset. Belə, onu niyə elə korset qoymuşlar? Korset çünki onun öz mənası var da korsetin. Aha. Korset kişilər də taxırlar, branjlet, özlərini qorumaq üçün. Qadınlarda da korset bir paltardır, geyimdir. Branjlet korset deyil aslında. Mən də deyirəm. Mən də korsetidir. Korset məhz. Mən də qaldım saçlı. Alt geyimidir, ki, şeydir. Branjlet amma müharibə üçündür. Nə? Branjlet düşmən qadın, gülləsinə. Qadın gözəlliyini qoruyur, kişilər də gücünü, sağlamlığını qoruyur. İkisi də eyni bir şey fırladır, değil. Hara gətirir? Onda bundan sonra branjletə korset deyəcək. Bəli. Korset deyəcək branjletə. Bəs nə deyirəm, kişilər də öz sağlamlığı necə deyərlər? Gördünüz ağır. Nəyi gördün? Canını qorub, korseti. Canını. Buyurun, Eza xanım. Əvvəla, mən bu korseti yazdım. Bugünkü gündə, yəni həyatda insanlar hər bir zaman bir, necə deyərlər, anadan dünyaya gələndə, ana bətindən gələndə də... Eza xanım, toxunulmazdı. Heç kim heç nə deyə bilməlidir. Nə Hüseyin, nə bilim, Zaur, nə Rəşad, nə də Murad. Biz nə dedik? Biz dedik ki, yəni korsetlə branjletin fərqi, o da oxşar kəhərlər. Şimdi sabah bütün İnstagram səhvəsi ona yazacaq. Hörmətli rejissorumuz, hörmətli ifaçımız, müğənnimiz. Qulaq asın, görünə siz məni anlayacaqsınız. Adı korsetdir və bu korset bir gün ərzində... Mən səni çıxan gündən anlayıram. İndi anlayırlar, amma mən səni çıxan gündən. Korset şeiri bir gündə rus dilində, ingilis dilində tərcümə olunur. Bu tapeşdən mənə göndərilib. Bu yaxında tezliyini eşidəcəksiniz. Korset, başımı fırladan mənim bədənimdir. Altıva girdiyim mənim ədəbimdir. İçimdə süzən bu ruhum təbibimdir. Ağzımdan tökülən sözüm ədibimdir. Yolumu gözləyən o mənim vətənimdir. Fikrimdə yalqız həsrət var, səfərimdir. Zamanı gələr, gec də olsa, kəfənimdir. Əzizlərdən ayrılığım uzaq olsa, kədərimdir. Sevgilimin qollarından ayrı düşsəm, zəhərimdir. Ağla gəlməyən bu fikir dost da olsa qəhərimdir. Əynimə geydiyimi görüb yozduğumuz təhərimdir. Qarşımda əriyən bu şam bəhərimdir. Başımı fırladan mənim bədənimdir. Korset, bəs korsetə deyir də, başımı fırladan mənim bədənimdir. Korsetdən heç nə yoxdur. Altıva girdiyim mənim ədəbimdir. Bir dənə korset ifadəsi. Korsetin altına girirsən, sənin ədəbindir. İnsan... Torpağın altına girir, neyinə gedir? Ədəblə gedir. Karsetine. Sən orada ədəbindən danışırsan. Allahın qanadının altına girirsən. Çətir altına, günəş altına, ulduz altına, səma altına, yağış altına. İndi siz öz sözünüzü dediniz o şeirlər, o aydın məsələdir. Zahar mənə dedi, mən də dedim də. Ama yani elə insanlar var ki, çirkabın altına girir. Bəli, bəli. Bəs deyirlər ya, mən bu işin altına girmişəmsə, bu işin altına mərd-mərdanə çıxmalıyam. Daha adıma layiq bu işin altından çıxmalıyam, düzdür? Eza xanım ürək, bir alqış eləyək Eza xanım gürültülü. Öpəlim mən. Əyləşin, əyləşin. Can, çox sağ ol.